Strateji məhsul olan pambıqçılığı inkişaf etdirmək məqsədi ilə Salyanda vaxtında əkin sahələrində şumlanma işləri aparıldı, torpağa agrotexniki qulluq edildi. Bugün isə pambıq sahələrindəki mənzərə ürək açandır. Ötən il Salyanda 7050 hektar sahədə pambıq əkilmişdi ki, bu sahələrdən 10343 ton məhsul götürüldü. Bu il isə göstəricilər aşağı salınıb. Belə ki, fermerlər rayonda olan 3 şirkətlə müqavilə bağlayaraq, 4788 hektar sahədə pambıq əkini aparıblar. Əkdiyim 30 hektar sahə pambığı vaxtı-vaxtında becərmişəm, dərmanlamışam və üçüncü suyunu da vermişəm. İndi buradan yüksək keyfiyyətli pambıq əldə eləməklə haradasa 30-35 sentr arasında pambıq təhvil verməyə hazıram. Bu il bəzi fermerlər əkin sahəsini genişləndirməklə yanaşı sahələrdən daha yüksək məhsul götürmək üçün növbəli əkin sisteminə də üstünlük veriblər. Bundan başqa, fermerləri hər hektardan 25 sentinərdən artıq pambıq məhsulu götürməyə qarşılarına məqsəd qoyublar. Hazırda pambıq tarlalarında kultivasiya və kətmənləmə işləri davam edir. Bütün agrotexniki işlər arxada qalıb. Dərmanlamadı, kultivasiyadı, hamısı arxada qalır. İndi hal-hazırda məhsulun yığılması dövrünə gəlib çatmışıq. Bunun zəhmətim əməyin cənab prezident də qiymətləndirdi. Məni 2017-ci il dekabr ayında ikinci dərəcəli əmək ordenində təltif elədi. Uzun illərdir ki, pambıqçılıq təsərrüfatına məşğulam. Hər şeydən əvvəl onu deyim ki, Allah prezidentimizə can sağlığı versin. Pambıqçılığın inkişafı haqqında sərəncamına qədər mən onu səmimi deyim sizə. Kənd təsərrüfatında ümumiyyətlə pambıqçılıq rayonlarında bir süslük, bir boşluq vardı. Bu il Salyanın ümumi pambıq sahələrinin 300 hektarında ziyan verici tırtıllar əmələ gəldiyindən agrotexniki, bioloji və kimyəvi mübarizə tədbirləri kompleks formada görülüb. Qeyd edək ki, ötən il Respublika üzrə 132,5 min hektar pambıq yetişdirilib. Pambıq qəbulu məntəqələri ölkə üzrə 232,231 ton məhsul təhvil verib ki, bu da əvvəlki ilə nisbətən 12,1% çoxdur. Bu il isə ölkə ərazisində 104,9 min hektar sahədə pambıq əkini aparılıb. Keçən il demək bir ailə təsərrüfatı kimi biz 40 hektar sahədə pambıq əkmişdik, 38-40 sentinərə yaxın pambıq götürdük. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV.